Bugünkü mitingdən nə gözləyirsiniz? Bugünkü mitingdən çox şey. Xalq öz narazılığını bildirib, bildirmək istəyir. Ona görə də bura yığışıb. Siyasi məhbuslara azadlıq. Ümumiyyətlə, bu rejim dəyişməlidir. Ona görə də bu xalq çıxıb bura sözünü deməlidir. Və salam, budur bizim əsas şüarımız. Siyasi məhbuslara azadlıq. Sizcə, belə deyək, bugünkü mitingdən sonra və Avropa Parlamentinin məlum qətnaməsindən sonra Azərbaycan hakimiyyəti geriyə addım atıb siyasi məhbuslarla bağlı məsələlərə yenidən baxa bilərmi? Valla, mən istəyərdim ki, baxsın, amma sözün düzü inanmıram. Bu neçə dəfələrlə belənçi yolu, 15-ci ildə belənçi yoldur. Mən inanmıram ki, nəsə, hər halda bugünkü polisların azlığı onu bir balaca elə bir çəkildiyini göstərir. Ona görə inam da var, inamsızlıq da var. Belə deyək də, ümumiyyətlə, Azərbaycan xalqının çox hissəsi siyasi proseslərdən kənardır, qoşulmur. Və bizim televiziya vasitəsindən Azərbaycan xalqına nə demək istəyirsiniz? Azərbaycan xalqına demək istəyirəm ki, yatmaq lazım deyil, hər kəs öz haqqını tələb edib, bu meydanlara axışsa, dünya baxsınlar, dünyanın hər yerində, Fransada indi görürsünüz ki, əməkçilərin həm azalmasına dair nə qədər millət çıxıb, hər kəs öz haqqını tələb eləsə, yəqin ki, bizim də dövlətdə nəsə bir dəyişiklik olar. Hər kəs evində otursa, məndən keçdi, qonşuma dəydi, ondan heç şey əldə eləmək olmaz. Təşəkkür edir, sağ olun. Sağ olun.